gün başladı, amma unutmuruq ki, günə necə başlamaq lazımdır motivasiya ilə. Həyatda mənim ki, bilsən sən, bunu sənə bir deyək bilsən. Ring of the night, blur of blue sky. Mətbəxtdə hazırlanan bütün yeməklər ürəkdən gəlir. Sən yedəndən sonra artdı kilolarım, sən yedəndən sonra azaldı kilolarım. 16 saat ac qalırsan, 8 saat ərzində ürəyin istədiyini yeyirsən. Bu pəhrizi sevdim mən. Oldu keçdi, bu da bir sevgiydi bitti. Mayın 14-ü, saat 10-da, gün başladı.